Gözlərdə qızartı olduğu zaman çox zaman insanlar apteklərə müraciət edirlər və əczaçıların köməyi ilə müxtəlif damlalar alaraq bu durumu aradan qaldırmağa çalışırlar. Lakin bu çox yanlışdır. Belə ki, bu damlaların istifadəsi gələcəkdə qlaukoma, göz daxili təzyiqin artması, mirvari suyu, katarakta və geri dönməz görmə etkisinə səbəb ola bilər. Qırmızı göz olduğu zaman məhz səbəbə yönəlik müalicə aparılmalıdır. Qırmızı gözün səbəbləri isə müxtəlifdir. Virus infeksiyaları, bakterial infeksiyalar, allergik proseslər, gözdə hər hansı bir iltihabi proseslərin olması, xroniki uveit, blefarit və digər xəstəliklər bunun yaranma səbəbləridir. Müalicə səbəbə yönəlik aparılmalıdır. Əgər sizin də gözünüzdə qızartı varsa, mütləq oftalmoloqa müraciət edin.